Salam uşaqlar. Deməli, bu gün tez toposunda elektrik dövrəsində səhifə 9-da 62-ci sualın izahını verə bilərik. Bizcə burada deyir ki, A və B nöqtələrindəki yekun intensivlikləri ə arxasındakı münasibət necədir? Hansı münasibət doğrudur? Yəni bayraqlar da verir. Deməli biz burada əslində hər istiqamətdə də göstəririk ki, sadəcə olaraq qiymət nəyə bərabərdir? Və biz burada bilirik ki, deməli ətir sadəcə investisiyaları vermikdə onun təsirində verilmiş müsbət bir hüquniyyətçiliyi sağa, yəni müsbətdən uzaqlaşır, belə də həddən uzaqlaşır. Amma bizə intiqamat soruşmur, qiymətlərin soruşur şərt olaraq. Burada məsələ budur ki, müsbət künür ayrıl təzinin yaratdığı inketivli ye a bərabərdir k q bölünsü r fazatdır. k q bölünsü r bizə bu hissə olduğu üçün 2a-nın kvadratı elədir 4a kvadratı. Bunu bu formada saxlayacağıq. Ye b nöqtəsində isə biraz fərqli olarsa səbəb sinüpi nöqtəsinin sinüliyə üzü o yanadır. Müsbətdən uzaqlaşanda. Amma beynöqtəsinin müsbət kürən olan məsafəsinin tapanda düzbucağın üçbucaqı əsasən kəvəqorca öyrənməyə məruz olacaq. Çünki bura adirsə bu tərəfdə alınmalıdır. Bura adirsə, bura 2adirsə, deməli ki, pentagonun düzəni olacaq kök altında 2a-nın kvadratı üstə gəl a kvadratı kökün altında. Elə deyilmi? Bizə r bunu verəcək də. r bunu verir. Altında r-nin kvadratıdır. Bərabərdir. Kvadratdan kök gələcəksa 4a kvadrat üstə a kvadratı düzə verəcək 5a kvadratı. Yuxarıda isə k kök. Deməli Bu ədədlərin müsbətini götürsək, nisbət kəsir-kəsir görəndə 5a kvadrat yuxarı qatacaq, 4a kvadrat aşağı düşəcək. Kalkulyator istifadə etsək, burada y a kvadratları ehtiyac getdi. Qaldı ya/7 = 5/4 nəticəti və ya dosta ya bərabər olacaq э, demə də 4/5 YP. Papa formula ilə da, э, P nöqtəsi intensivliyi, P nöqtəsi seçəntisi de olacaq. Deməli, YA = 4/5 YP cavab cavabıdır və burada b e, nöqtəsini dan e, burada birbaşa yazdım məsələn. Yəni açıqlaması nə qədər yazaq vədir ki, burada r bu hissə, bu hissə r bərabər kök altında 2a-nın kvadratı üstəgəl 2a-nın kvadratı bu formula olacaq. Üstəgəl bir də a-nın kvadratı. Çünki hepət olur Bu kvadratların kvadratları qatetləri, cəmmə bərabərdir. Yəni bu da kvadrat olmalıdır. Dərin yerdə bunu bir ifadəni gətirib tura qoyanda bir də onun kvadratı almayacağıq. Və kvadrat kökdə nə niyəcək? Bir saat gedəcək və bu cür davam alacaq. Digər bir sualımız isə 57-ci sualdır. Cəmi yani də toplamaqı çağırış suallarıdır biridir. Ə əlbəttə ki, burada ə, yüklərlə bağlı sual veririkdə, amma sual gələcəkdə qoyula bilər eyni zamanda məsafəyə bağlı, çünki intensivlik həm nöqtəli yükdən asılıdır, həm də r-dən asılıdır. Yəni ə, ondan da olan məsafədən asılıdır. Deməli, sualımız belədir. Ki bir yükü müsbət 2 Ç-dür, ki birin ki, ə Ç2 yükü 2 -2 f = 1.82 Burda məsafələr eynidir. d e, və l. Axır. 2 dənə yük var. Biri müsbətdir, biri isə mənfidir. Və burada elektrik xarici intensivliyi verilmişdən ortadakı a nöqtəsində Şəbəcə üçün intensivliyi müsbət olduğu üçün ondan uzaqlaşırıq. Yəni mən üstünə tərəf getməyəcəm, çünki qarşı gəlir. Nöqtə nöqtə qırq hödlərin aşağıdan görərək Q1 üçün yantığı intensivliyi yə bir sağa doğu yönə alır. Niyə? Çünki müsbətdir, müsbətdən uzaqlaşır. Q2 yuki isə mənfidir və biz demişik ki, A nöqtəsində Həmin arıq dərsinə mənfi enerji ilə daxil ola bilər. Qüvvələrin toplanması və sıxlanması olduğu kimi, superpozisiya prinsipini ödəyiriz. Buna belənlər. Ödə Qumala eyni sıxlamada olanda toplanır, əks sıxlamada olanda isə böyükdə istiyə çıxadır. Və bizə qorada deyir ki, kimi yükünü, yükünün, yükünün yaradığı intensivlik, yəni ye1 ye olarsa, əgər ye1 ye, ye isə Deməli y2 4y oldu. Niyə? Səbəb. Çünki y1 bir də k q bölünsün k q necə kökdür? Qü 2 kök moduldadır. Görünsün ekvadaktır. Bunu y qəbul edirik. Əgər bir dənə 2, bir də 2 kök bir dənə, dənə yni verilsə, deməli 8q 4 dənə y verməlidir. Onda y7-ni qəbul etməliyik 4 dənə y. Yərlər eyni istiqamətlid olduğu üçün toplayanda yəki yə ye bərabərdir e1 üstəcə e2 o da bərabərdir 4e üstəcə e bərabərdir 5e. Yəni ki, burada cavab olacaq 5e, ye, yəni y variantı. İndi əgər faal belə qoyulsaydı əjdə sual belə qoyulsa edirəm. Məsələn, deyək ki, ə, hər kəsi mənfi olsaydı baş verərdi. Digər bir varianta baxaq. Eyni bu sual olsun. Sayıca olaraq ə, hər kəsi mənfi olsun. Özümüzdə belə məsələlər var. Deyək ki, bu da mənfidir, da mənfidir. A, bu da mənfidir. Bu da mənfidirsə, mənfiyə deyən yəni A nöqtəsində qürküc yükün -kü -kü yaratdığı intensivlik E2 bu yana tətbiq olunacaq. 82 olduğu üçün onu qərbərlə ədədik 4 y. Alt üstə küb bir yuki mənfi olanda buna da daxil olanınız mənfi olarsa o da e1. Bunun ki 7 isə bunun ki də 4 yəridə dedik. Y 2-dən Y 1-də əks istiqamətdə olarsa, neyəcək situasiya? Y 2-nin Y bərabər olacaq 4Y - 3Y = bərabər olacaq cavab 3Y. Bununla bağlı sual var testdə. Eee, burada yazaq ki, yüklər mənfi mənfi olarsa belə bu yorulur.